İranı bürümüş etiraz aksiyalarında etirazçılara qarşı güc tətbiq edən polis və əsgərlər kütlənin qəzəbinə tuş gəlib. Rəc şəhərində təcili yardım maşınında hərəkət edən İslam İnqilabı Keşikçiləri Korpusunun əsgərləri aksiya iştirakçıları tərəfindən saxlanılıb. Etirazçılar əsgərlərin olduğu maşını çevirməyə çalışıb. Qeyd edək ki, Məhsa Əminin ölümünə etiraz məqsədi ilə keçirilən etiraz aksiyaları artıq siyasiləşib. Xüsusilə də Güney Azərbaycanda etirazçılar azadlıq, ədalət, milli hökumət şüarları səsləndirir.